Kanala abone olmağı və bildirişlər açmağı unutma. Ha. Öpürəm. Parmağın titrəyir, həyəcanlanırsan. Mən də titrəm. Yuxarı, yuxarı. Va va va. Hoba. Davay sür getdik. Hara gedir? O başına sen partladın buranı? Ha? Mən maşınımı partladığını söylemişim. Elə də bilirdim, elə də bilirdim. Ay Schumacher. İlişti gal. Ay demə kilişdi da, nə olar ki demə. Ay sal fırlama, ay sal fırra, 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 ay sal da var. Ay la ot yandı, ay meşə yanğını. Ha yanacaq diri diri. Düş qoy mən açıxardım, düş qoy mən çıxardım, düş. Ay qumbura atın bir dənə bura. Ay sal, davay, davay, davay. Ay, ay, ay maşallah, biraz qaldı, biraz fırra. Lüləyi yerə, lüləyi yerə. Ay sal o tərəfə. O tərəfə, fırra. Fırra, ay sal, davay, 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 brad. Aha. Tank yandı. Biz yanırıq, evə. Ay, soxum sən qəzərdə. Biz yanırıq, evə. Biz sen yanırıq. Allah yanır. Baba, şu düş bir dənə qoy mən sürüm. Düş, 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 düş. Amıq. Amıq, bilmirəyim. Düş. Dondu, getmir. Düz deyir, getmir. Ay, bilə. İtalya tankı. Ay, düş tankdan. Sən də var. Nani? Çok. Ben vurdum sen. Amık minmir tanka minmir. Tanka hızlı sürmür. Allah bak düştüm. Süre bir yana. Mal. Kızma değme. Aa, onun ne? Qoy bir qıza baxaq, qıza baxaq. Gözlə baxaq da qıza. Ay, nə öldürdünüz lan? Babaş, virtu... Ey, mag, virtu... Babaşın kayfını öldürdü. Gəl sana drone göstərim, mag. Gəlləm də, döz. Haradasın hə? Dronu görsən uçur. Yo yo bura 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 bura. Tərpənmə tərpənmə yerində dur. Yerində dur. Öldürməsiz hə məni? Öldürmürəm. Drondur. Maşın dronu. Drondur. Gəl bura. Vuraca vuraca vuraca. Hə yoxdur silahı. Silahı yoxdur. Yandır. Özün haradasın bə? Gəl bura göstərim. Toxuna bilirsən drona. Nəmmə? Yox hə. Toxuna bilmirsən? Nətər toxunum? Yan, gəl içimdən keç. Bülə, sən nətər əysi adamsın. Sən nətər əysi adamsın. Necə öldürdü? Dron kəsdi. Partlatdı məni dalıb. Özün haradasın məzə? Onun içində, gə gir. Öldürmə, ba ba ba, təzə oyuncağıma baxın mənim, gözlə. Nə oldu? Nə oyuncağı? Öldüm. Niye? Öpürəm. Ağac. Yenə ağac. Bu ağac məndən nə istəyir? Qabaq, məsələt də sürəmirsən bizi. Amma bu ağac məndən nə istəyir axı? Nə istəyirsən ağac? Denən görüm nə istəyirsən. Milyard oynayın. Ay bilə. Milyard oynayın elə. Oy bilə. Uşaq. Ay ağırsa vurma. Ay gör! Kaçan bana tıkılatmıştım. Ay saxla. Ana vardı. Kapı. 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 Dalbem değilim sen. Eleme öldürme. Kapı bulo. Kapı mı niye gitti benim? Ha banktadır. Ne vardı dalbem? Ay a, bağışla görmedim. Ele? Görmedim, görmedim, görmedim. Ben görmedim dalbem. Ona da mı? Göstərdim. Ha, mini qap. Bir nəyə göstərdim? Öldüm. Cəbdim, cəbdim. Ay. Cəbdim. Mən bəyə öldüm, sən nə göstərirdin? Bu. Bu nə vaxt nə göstərdim?
Bu. Bundan kabak var. Bundan kabak. Kıyarsan? Niye? Baba şaba vaktinde kaçsın. Gelin blet öldürün beni. Daha ciddiye bırak, profesyonel oyun. Arkadan vururlar yoksa arkadan vururlar. Babaş yok, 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 babaş yok. Murat, çok çetindi, mümkündü. Aha. Dağların içinden gelir hemen sizin yanınızda. Davay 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 çattım maşına, yes! Şimdi buradan çıkamayacağım bak. Ma polisi de vurmalıyım tabii ki. Neter! Çok ben, çok mənasız cəsinə öldüm. Bəs mən niye hayatta kaldım? Hayatta kaldın? Hayatta kaldım sanırım. Ciddi sen. Niye? Sen künü adam, ama sen künü adam cibinə qoya bilmir. Baba bizim isfətlərimiz... Baş isfətlərimizə bak. Ama öldürmək olur onu. Bu sürətlidir, gel. Bu ne mi? Bu sürətlidir. Gözdə! Min, fırın vur! Rüce sürətlidir. Rüce sürətlidir. Senin adamsın. Rosta. Çok babat göründü, sen ölmüşsün. Lezzet kayf aldım. 93 4 Hamutulmadın. Ama kıkısı. Oy bre. Ben o poxu neter görmedim. Gözde gözde diyeceğim bir dakika. Dayan bir de sualını tekrar ile Murat. Bir şeyin elinden ye. Ne? Bir şeyin elinden yemeğini alanda ne olur? Ne olur? İt olur. Sen ne ter çıkardın bu oyundan? Olabilir onu tesadüfen partlattım ya orada arada. Yo yo. Tam partlatmışım, gelin. Bakın ne öğrenciyi bak. Yo partlamayıp. Sen ağzı da bak. Ayşe, kabakta Jagger var, o sizlikte. Səbiş deyil. Mənlik, brat, mənlik, mənlik. Davay, mən anti Jagger səbiş deyirlər. Gözü qobdan içəri. Ayda! Amık ne vardı? Oy be. Necə çatdın mənə? Təyyarəni sürməyə bacaranlar var brat. Hamı sizin kimi deyil. Ay bilə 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 getdi. Septim partlatmaq istəyir. Aa qəşəy. Mən də ölmüşdüm, ey az qalırdı. Amık. Təyyarəni sürə bilənlər var brat. Aha, öldürdüler beni. Nereden öldü? Neter? Eş görmedim. Hayatta kal. Gülen, öldü. Gülen kurtardı. Ben birinci defa gül kimi gedirdi de sen raketine lazım mıydı sen? Partlatma heç ne, bırak heç ne. Heç ne partlatma. Kurbanın oğlum partlatma. Partlatma heç ne. Partlatma heç ne. Sen raket atanı götürene kim partladılar, öldürürler seni. Poxu poxu qatma ne brat? Haradasan? Da nə motosikl? Mənim motosiklim parkovkadadır. Of, darıxmışam motosiklimə. Əl süpür, cündura bax. Cündura bax. Brat, ənənəvi qırışma, ənənəvi qırışma. Vay!
Why did you do this asshole? Nelad nak bak nelad. Motosikl manı bas. Babaş oğurladı. Babaş öldürdü. Oğurladım yoksa bu babaş maşını değil. Babaş sen maşınıydı bu. Babaşım burada paltıkta oynuyor. Paltıkta oynuyor. And his name is John C. Babaşı köyde azdı bözle. Babaşı azdı abi. Yazık babaş. Babaş cebrazim sen. Matas kılımı götürüp kaçsın uğraş. Şey o matas kılım bende de el çekin bende. Ayşe! Nerede yandırdı? Ne matas kılım? Ay Allah. Asant yere koymuş var. Gel hemen yarım saat eni basın. Bunu basın, Mark. Bunu basın. Ay Mark. Kavak boynuma sıkamıyorum boynuma, boyun mentiksizdi. Mentiksiz oldu. Oğlum. Bak. Game design yerine Dum dum dururum dum dum dururum.